Marinyol rayonu Rustavel ve Ağmeşebel küsələrinin kəsişməsində yerləşən yol hərəkətini tənzimləyən işıqvorun rekonstruksiya bərpa işləri sona çatıb. Artıq yeni işıqvor istifadəyə verilib. Şəhərdə quraşdırılan yeni işıqvora növbəti işığın neçə saniyədən sonra yanacağını göstərən tablo əlavə edilib. Yerli özün idarə işıqvorun rekonstruksiya bərpa işlərinin alqı satıqısı üçün 17 avqust tarixində 57.745 lari dəyərində tender elan etmişdi. Tender şərtlərinə görə 45 gün ərzində işlər sona çatdırılmalı idi. Amma işlər vaxtında başa çatdırılmayıb. Marinyol merinin səlahiyyətlərini icra edən Zartopadazi 10 noyabr tarixində Marinyol radiosuna verdiyi müsahibəsi zamanı bildirmişdi ki, layihədə kiçik düzəlişə ehtiyac yaranıb. Buna görə də işlər gecikir. Onu da əlavə edək ki, tenderdə yalnız bir şirkət, Qızac Verdeni, MMC iştirak edib və meri həmin şirkətlə müqavilə bağlayıb. Bundan əlavə yeni işıqvor fiziki imkanları məhdud şəxslər üçün adaptasiya edilib.